Hal-hazırda Bakıda havanın temperaturu iqlim normasından 3,4 dərəcə yüksəkdir. Son günlər Bakıda və Abşeron yarımadasında, eləcə də bölgələrimizə cənub-qərb küləklərinin üstünlüyü müşahidə olunur. Havanın temperaturu paytaxtda 13 dərəcə idək, bölgələrimizdə 13-15, dağlıq ərazilərdə isə 2 dərəcə idək isti müşahidə olunmuşdur. Yaxın 2-3 gün ərzində də paytaxtda cənub-qərb küləklərinin üstünlüyü müşahidə olunacaq. Cənubdan hərəkət edən isti hava kütlələrinin ölkə ərazisinə təsiri müşahidə olunacaq. Belə ki, 4-ü və 5-ində, eləcə də 6-sında cənub-qərb küləklərinin üstünlüyü müşahidə olunacaq. 15-18, arabir 20-23 metr saniyədək gücləniləcəyi proqnozlaşdırılır.